Assalomu alaykum, hurmatli Umidaxon UZ kanali kuzatuvchilari. Sizlar so'ragan, ko'p vaqtdan beri intiqlik bilan kutgan video obzorlarni taqdim etish uchun bugun men Marjon Azamzam magazinga keldim. Azizlarim, agar sizlar muqaddas umroh haj safarlarini o'z ota-onalaringizga shuning sayohat uchun biletlarni xarid etgan bo'lsangizlar va bu yerda kiyishlari uchun kichik narsalarni olishni, qaysi magazinga borishni o'ylanib yurgan bo'lsangiz, aynan Marjon Azamzam magazini sizlarga o'zini ajoyib kiyimlarini va hamma narsalarini taklif etadi. Marjon Azamzam magazinga kelishlaringiz uchun orientirni aytadigan bo'lsam, bu yon tarafda 5 blok ko'rinib turibdi-da, 5 blokni yonma kelasizlardan, shuning ko'na bani tarafa qarab yuringizlar va bu yerda esa Marjon Azamzam turibdi. O'zi umuman Marjon Azamzam magazinini topishlaringiz qiyin emas, oson va shahrimizda faqat bir dona Marjon Azamzam magazini umroh haj safarlarida ketuvchilar uchun o'zini ajoyib narsalarini taklif etadi. Narxlar ham qimmat emas, yagona bo'lishiga qaramasdan arzon narxlarda va umuman bugun esa magazinga kiramiz va sizlar uchun eng qiziqarli ma'lumotlarni olib boshlaymiz. Magazinga kirganlarimizdan o'zlarimizga eng kerakli narsalarni birdan topishlaringiz mumkin va bizlarga hamma narsani har doim gidik. Assalomu alaykum Shahnozaxon, yaxshimisiz? Sog'lig'ingiz yaxshimi? Xormang. Bar bo'ling. Sog'salomat yuribmisiz? Xudoga shukr. O'zingiz sog'liklaringiz. Rahmat. Safarlar qanday bo'ldi? Hammasi ajoyib va xush kelibsiz. Xushvaqt bo'ling. Marjon Azamzam magazinidan dim ko'p so'ragan edilar. Ayrim texnik sabablarga ko'ra men Marjon Azamzam magazinidan kelib bilmagan edim. Bugungi kunda sizlarda yangiliklar ko'p o'xshaydi. Alohida o'zlaringizni yana yangiliklaringiz ham bor o'xshaydi. Yangiliklarim sizga seks kit ketmasa bo'lmasingda. Har safar bombatib ketasiz, xudo xolosa. Skitgan aytgandan ham xolisona, chin yurakdan aytsangiz bera bilasiz. Xolosa, Alloh taolo barakasini beradi inshaalloh. Ko'pincha bizlarni dadajonlarimiz, onajonlarimiz, onaxonlar hammasi keladilar va ziyoratgohga otlanish uchun keladilar. Sizlarni magazinlaringizga duolarni tayinda qolaman men. Duo olaman desangiz, skitganan ham eng zo'rini ayting va inshaalloh. Ular ham mamnun bo'lib, xursand bo'lib xarid etsinlar. Umra amalinda endi xudo xolosa inshaalloh hajlarimiz boshlanadi-ku. Hajga umra ham umra ham haj amallari bajariladi inshaalloh. Bar bu oq ko'ynaklar kiyiladi. Yosh muslimalarimiz uchun ham, yosh katta onaxonlarimiz uchun ham barchasi ina ihromlarimizni ishlarni kiysa bo'ladi ihromda. Hali niyat etib o'tirganlar bo'ladi, hali umuman bu yil boraman, ikki yil boraman deb shuning uchun hamma narsani tushuntirib aytib ketaversangiz, shu bilan birgalikda narxini ham aytsangiz. Siz narx so'raysiz har safar kelgandan. Bularni narxi qiziqarli. Narximi? Endi bular o'zi arzon qo'yilgan edi, biza ko'p skitga berolimman bularga. Bularni shu 150 ming so'mdan berib o'tirib endi sizni aytib kelgan klientlarim uchun 130 mingdan bersam bo'ladi. Materialimiz dim yaxshi. Avvalgiga nisbatan o'zgarish qilingan materiallarda yaxshi bo'ladi material. Avvalgi kelib turganlar. Ha, nisbatan o'zgargan, ha. Bular qalinroq. Bular spetsialni zakaz bilan keladi. Ichimiz ko'rinmasin dedi uni ayollar uchun. Bularimiz 170 atib bersak bo'ladi. Razmerlari bu axir. Bular 230 edi. 250-230 berib turadi qizlar. Mana 200 bersa bo'ladi. Mana ajoyib ranglari bor. Har xil. Yashil, izumrud, mana bu yangi bular ranglar. Qora, ko'pincha. Keyin skitga yana bularimiz ham. Skitkada. Bularni tikilishi ham dim yaxshi. Bular 150 ming so'mdan. Bularning ranglari bor.
Balot, izumrut rəngləri, karaları. Yenə. Bu yaş getdi ana xalla üçün. Karasan. Pişib getilgən. Bunlara mizələtsəb oladı. Deyin inə. Bula markizə material. Xıbı, xalı ötürədun. Bilişlərəm yaxşı. İnə rəngləri. Bula xıbı. Rəngləri. Hər xıl. Bula nam güzəlli bərsəb oladı. Hazır şunda fakat 150 lirik Mən bahala sizə getirdi. skitke deyəniz üçün arzanlarını birinci görsətdiyim dedim. Yine bula bak. Bula 330 danədir. 280 bulanı özü bahaları normani arzan koyulgan. Bulanı yine 220 bərsəb oladı. Yeyin alıngan ətəklərəm dümə cayıb. İki katlarım giysəb oladı bunu. Yazdanam giyəvərəm zaten. Ava. Həmməsi ştampil, paflin materiallar. Həmməsi bir-birindən yaxşı. Bulanı 250 bərsəb oladı. Dım zor. Bula iki kələnə üçünəm. Barik giyəndən giyinəm. Xalasa umrada. Xalasa barik giyəndən giyinəm. Bir də giysəb oladı onun nərsə. Artıq cəs nərsə yox. Bizə ki, bunu rənglərəm. Bir joy xalasa. Bir rüyam bay. Bula 400 min somədir. Bulanı 330 min ət bərsəm boladı. Bula Türkiyə əmməsi. Zilyoni sıba. Hər xil rəngləri. İndi bir mən bir almasam yenə. Həmmə rəsvet kəsi bu. Ava. Qara. Qaranam dım çıraylıları bu. İşini dım yaxşı görüb aldılar. Səd də yenə. Yaxşı nəsi. Bula yine ban Türkiyə 250-dən. Bu görsü durğanları mən məstur etsiz gəpkə. Yenə. Bularam zor. Dım xoş şey bubdurdu. Bularam Türkiyə. Bulanı 300 bərsəm boladı. Yenə arka xatarda yenə tur etsiz gibi. Bularam skitkiyə çükən. Bagizanı ki bula. Asortimenti. Rəngləri. Razmerlərəm ba. Razmerlərəm ba. Hava. Yarki svetlərəm ba. Yəni nəsə fasonları dım yaxşı. Bulanı bakasını buza 500-ədir. Ümidəm ki. Hazır özü skitkədə 450 min somdan durubdu. Bunlara yenə skit gəbərəmiz. Bulanı 380 min ət bərsəm bu oladı ümidəm ki. Bulanı yenə. Dım çıraylı. Niyə verədilər bunu? Akar mı idi? Şala et mi idi? Yıllab giyə verədilər bunu. Yenə bu məydə güllərimiz am. Dım çıraylı. Dım çıraylı. Şunda bularınız da 380'lik. Ha, bula öz skitkiyə çürvədik. Yenə sizni şərəfətiniz bilən. Yenə skitkə verdilər. Yenə skitkə verdik. Yenə. Bularam Türkiyə. Yakalların hər xılısı. Bula 330 dəyərlərimiz. Şunu firması. Gən bir yerdə Arzan. Hə, baya görsətədim ki. Yəngilikləri, rəngləri gəldi də. Bulanı 200 min etsə boladı. Yəni 200-lik nərsələrim müdəb ki. Bir ikisini görsətə verin. Şu qatarım. Yine şöylece rəngləri əldələrini am görsün. Klientlə adaşmaqlıq üçün ava. Yine. Bula nəmməsi. Bir də bir qımmat göynək kapdı. Bula brend. Bula 500 min. Kigin Leonumba. Bularımız amdım çıraylı. Bu hamskitkədə.
Bunlar 300'dən hazır. Türkiyə. Rəngləri var. Hazırə. Düm yaxşı. Bejoyam. İsə düm çıraylı bu turadı. Kigin. Yenə Türkiyə. Bunlaram 300. Kardiganlarımız var. Kıxatlarımız da. Cinsilərimiz var. Gəliştirib skitket bərlədi. Köşlərimizəm. Görüşənə güzel Köşləmi? paramız. Bula 50 minə düşkən hazır. Bularam. Bula 70'den. Ne bula? 60 min somdan. Bula 100 min somdan. Bula 50 min somdan. Bularam zor. Xərcləm gisə buladı. İn. Bula mı? Bula 70. Yen inə bula inə. Bula 80'den. Dedecanlarımıza ne? Dedecanlarımıza mı? Dedecanlara bula lekin 100'den. Razmir bağmaza. Razmir bağ. 40'dan 44 eçe. Udobnu yürüdüm onda. Yengil. Ne? Uşlagan vaxtam yengil eke. Kaçsı size dedecan? Terlen yine. 100 min sonlan. Köprak nersi alamız ve mercana zemzemle yine razı etip skitke soruyumuz. İnşallah. Bula xalasa. Kardigallarımız. Ah, bula Xitay. Hazır. Bir iki Xitayını giyimlərəm. Gəlib başlağan. Bularam yaxşı. Bula 250'den. Sevib alıp durmala bulanın. Bula yengilik həmməsi. Giyin. Yine bu narsalarımıza. Umra səfərində giysəyizəm. Bir də giysəyizəm. Acayip. Skromnaya kenek. Skromnaya alan. Fakat şu yine zamokunu iş öründə çıralı bir gözəllik var ekən. Yok, özü bu zəni klientlə ümidəb ki, adli narsalarını köpünçə yaxşı görədələm. Umra səfərindən taşqarıyam. Özü giyədi onu, klientlərim hem adli narsalarını yaxşı görədi onları köp içində. Şun üçün köpünçə addilik. Adi skromni narsalarına gelişe hareket etmemiz. Yine bula yine 150 min somdan. Bula hediyeleşken de materyal adım zor. Renklerim. Bulan tüketişe 150'den. Razmirleri bu. Kigin. Her hıl narsala, romanla. Şu her daim ki deyin. Günekleni lekin emmesini görsat ölmedim size. Ben bularam Türkiye. Bunuz da hoş rəyəkən ki. Bula mı? Rəng? Bula 450'den. Tritski bağım. Skitkədə durdu. Bula 600'den. Bula 400'den. Rəngləri, karası. Bağım 400. Tılkı, Dubai bula. Tüketiş üçün. Fakat şu razmir bağ mı? Ya başka bağ mı yenə? Yok, tüketişə bula. Tüketişə. İndi gələdi. Xuda xalasa. Bularımızam ya görsətkənim Türkiyə 300'den. Əsə bulanı müdəbkə Xuda xalasa zərur adamla bulsa xədiyyəti verəmən. Gəsələ 2 dana qağan. Aytıqmı şuna Xuda xalasa. Xədiyyət bərəsmə ona. Xədiyyət demem ona kızlara. Nərsə atsın amasın. Zərur adam gəsə bərəmiz bulanı. Ne? Xədiyyə qılıb. Aralarızda kimdir qatdı xaqlaqan bolsanızla. Vizualizasiya oldu bugün. Xuda xalasa. Yürek yürekinden çıkıp durdu yine. Fakat aytıp durgan indi zərurla bu sadəb durdu. Çünkü doğru üçün əslə və satı uçunam. Şöründə zeriktirmişsilə də bu liman. Fakat zərurlara. Yeni kof tüpkələrimiz. Bam. Skitkə baxası 300 minlən. Rəngləri yine. Şöyle narsa. Mən köp ax buldu gəmək mənim. Şimdi hoş rayı narsalara ək gəp istəkən. Köp ax buldu gəmədiniz. Tügəgən köp narsalarımız. İndiskilərimizəm. Tügədi. Hazır inə işularımız var. Bulanı 280 hesab oladı. Bula skromni əldələrəm. Artıca koş, anu, ətək koşulmağan narsalarını yaxşı görəmiz. Həmməsi yaxşı inə. Priyamoy düşgən. Yeni bula Özbekistan. Bu ham yaxşı işləgən. Bula 200 min som. Ona mı gözəlini tapıbsız?
киген. Ине, спортивный вариант мыс. Өзбекистан ишлеген, лекин дым чырайлы. Бир да калды, икки дана, үч дана калды. Мынам 230 скидкеге түшүргөнбүз. Худа халаса скидкемиз Үмидепке 5-чи майгача давам этеди. Ине бу нерселерибизге. Дым чырайлы. Кең. Дынык, светлери, ташларам яхшы. Булан 250 берсек болады. Карасам чырайлыйна. Вечерне атып кисем болады. Хам штампель. Паплин. Архылы. Ене, хардайым кедейін. Жакетлерімыз. Түркия, Өзбекистан, ортадаки, була түркнеке, була түркнеке. Бахалары 250 мин сом, 230 мин сом, 220 мин сом. Инде була лекен 330-дан. Түркия. Эйнабы скидкеде 250 мин сом. Бам 250 скидкеде түркнеке. Рәңгәр, размерләре бабыланы. Karanelerimize dım yakadı şu nerseler. Xerit etseyizler, sağa tüp verseyizler. Hem mah giybiriydiler, hatta yazın günlerinde hem giybiriydiler. Soğuşumun giybirişleri üçün ve sefer atlanatırgan bosala. Yine nur üstüne Ela Nur axtıkları. İzle bu video rolikini gördürgan bosanızla. Enem gitip batır. Tez ziyaret edettirgan bosanızla. Enem şu nerseni sağa etseyizler. Sizlerine granta girsin de bile botradılar. Bir de yine romanları doğru mu? Romanlarımız. Bir de köpsün asmağımız Ümidepke. Çasoma, çasoma çay başlanadı şunda. Oktan asortiment köp. İndi her kılı ba. 20 minden başlanadı onu ba. 15'ten 10'dan başlanadı onu ba. Her kılısı ba. Ziyaretli kaysını ekitip durup da la, alıp durup da la. İndi köpinçe adı rak oraydı lavyanda. Taşlı, kaşlı ala. Мүнчәлі мүмкін мәс. Мүмкін мәс деген ер еқті. Инді спа, аддирак боса, ибадетті. Нұр үстіне ала нұр дейді көл. Көпінші мүнінің орыйды онан болады, адди 15-лік ромалыны. Кімдір 50-лік нұр орыйды, кімдір 70-лік нұр орыйды. Хар қылысы ба? Ине. Мұрскойларымыз ма? Мұрскойладан. Әрқылы бұлам. Фирмасам, материалам. Бұла бәлші мерке, рәңілері ба. 150 мин сомнан бұла. 60-дан 66-ға ча, ина бұла 58-ға ча, 50-дан 58-ға ча болған размерлі. Бұла 150 миннен. Ина бұ дым зор. 5-6 ил болды ішлешеміз. Мұны ена қайта-қайта сорақ келе вәрәді клиенті. Юб ішлетсем. Toz midon. Talepe cevap berədə on material bula. Bula 200 min somdan bərsə buladı. Kiyin bulanı ilə 180-dən bərsə buladı. Bularam yaxşı material. Yəngilik bula. Rəngləri ba. Yenə bir jıvı yaş onu. Kiyin bulan 180-dən. Kiyin diplomatını bu yaxşı material. Yenə də sifətlət çıxarılğan nəsi. Rəngləri. Ləkin, bulanı 270-dən bərsə buladı. Kiyin polu, bulanı 330 bərsə buladı. Karası, sinisi, tömni seri ili yarki seri. Əstəyəm, inəm. Bulayın. Bulanı, inə rəngləri, bu bulanı. Bulanı, bulanı 180 ətib skit getib bərsək buladı. Ине, яркий рак светлерам ба буланы. Джинсиям ба. Темный светам ба. Кисели боса яхшы гереділе. Киселары боса. Кисели босам яхшы гереділе. Инде аркем вкус архыл. Кейн бу нерселарымызам зор. Буларам шо двойке екене? Двойке. Мягкий, имшаккына. Буларам 250-дан. Кейн рубашкаларымызам ба. Умидепке. Рубашка 4-5 хыл рәңгілері ба. Бұларам скетке де, лекен бұланы
120 ләдән бәрсә болады Түркия. Hı-hı. Турецкий Toz bir вәзмирләре don бар. dersen. Özem uşlaganda yine yumuşak kanayken yakadı tenelerine. Dua edip giyediler sizlerine. Keyin xəç səfərlərinə atlanan vaxtlarınızda əgər sizlərə şunin bagajlarınız üçün udobni çamadanla gerek olsa yine bir de her xılısı var ki yine sumkeden tartıp kettesi neçe. Həmməsi de bir yerden alıp getirirsiniz. Kalıktırmayın, başka yere aparıb, yürüyüşleri şərtəmə şördü özünde hemen nərsələriniz bitədiyinə. Gesenizle. Bunu özünün teyinde yürüdü onun nesem bayına. O da obni. Barıb gəgəndən keyin yenə sizlere bulan alsanızlarım buladı. Tarkatış üçün. Hı. Sularına çayın yine hemmes. Zemzem sular, 7000 kasa caynamaz. ya ki bu masam doğru mu? Şen tarafta ekken vaxtında 7000 kasam. Kur'an kitaplara çayına bir de hemme hemmesi var. Şahnaz'a sözünü talıktırıp koydum okşuydu ben. Yok, talıktırmadız. Üzüm kızık bir vereme her daim gidik karab. Çıralı tesbihları yine. Hemme hemmesini Mercan'a Zemzem magazinden tapsanızla buladı. Kıskaça narhlarını açsanız. Makul. Açmasanız öz izni skitke vaxtınızda açsanız. Şöyle videonu yakirlesek. 5-ci may gecə inşallah skitkəmiz nəsib etsə kitabımız. Magazininizin açık vaxtları, iş faaliyeti. 9-dan 6-a qədər iş vaxtımız nəsib etsə. Dostavki emet peresler mesela. Dostavka xidməti yox lakin şu nərsəni yola koymadık. Tələb alğanları makul. Dilekleriniz. Diləklərimiz mi? Dinçlik, xatircəmlik, həmməni xanan adında yaxşı günlər olsun. Xuda xalasa. Həmməyə umra, həcc səfərləri nəsib qısın. Allah Taala özü fəzli kərəmi bilən həmməni üyünə çakırsın, mehman qısın inşallah. Sağ, aman, barik gəliş nəsib qısın inşallah. Xuda xalasa. Həmməyə, həmməmizə. Rahmet Şahnaza. Oldu. Niyetleriniz sizə həm rah olsun, öz izəm şunun sıtqıdıldan xalasana diləyən niyetleriniz yakımlı ve bunu kayta kayta eşitkimiz gələdi. Sizə isə ərim məstəliniz üçün əlaxıda öz minnətdarçılığımı bildirəm. Hürmətli Ümidə kanalı güzel tutuşları, əzizlərim ve Mərcana Zəmzəm magazinli güzel tutuşları, anacanlarınızı, dedəcanlarınızı, müqəddəs Umrah həcc səfərinə yollanmanı algan bosanızla ve bu nərsələrini bəri bir am arzan yerine xəritə təsəniz gələdi. Nirdən alsam bola dəkən də bürgən bosanızla eynən Mərcana Zəmzəm magazini sizlər üçün bugün takdim edildi. Mercan Azemzen magazinine gelen vaxtlarınıza, sen ne fakat ziyarete bargan vaxtlarınıza, belki gündelik giyişleriniz üçün hem, xeş seferlerinden gelenleriniz üçün hem, şu skromlu variantdaki umma her gün giyişleriniz üçün hem, bezimlere giyişleriniz üçün hem, bir de hemen nesilen tapışlarınız mümkün. Bundan taşqarı, özler atkanın hediyelerini kabul etişleriniz üçün, fakat şu nərsəyə muhtac mən bob durğanlanı video rolikini yüvər qoyunla. Yine şu iki görsətib durğan göynək kimini hədiyyət edilərkən. Fakat özləri kimə hədiyyət işini özləri təhlidlər. Görünlə, gəlinlə və özlərinizi çıraylı savdalarınızı, xəritlərinizi əməl alışınla. Her daim gidik fakat gözetmenle like ve komentariyalarınız bulsun. Ondan taşqarı Ümidə Xanuz Instagram kanalıma podpisatsa buluşunu yadlarınızdan çıxarmaqla bir de şunun udobni sumkaları, bagajda gitədə olan umman, çamadanları, həmmə nərsələri mevcut. Mərcana Zəmzəm bugün sizlerin etibarlarınızda buldum. Bugünkü video roliklerimi xursant bulub, sizlerin anacanlarınızı, dedəcanlarınızı ziyarətə barışları üçün öz xissəmi qoşqan bulsam xursant bulamam. Şu bilən bugünkü qısqaca video roliklərim öz yekununa yetdi. Həmməyinizə ahmet, rahmet.